Hər vaxtınız xeyirli olsun, dəyərli futbol sevərlər. Top həvəskar Liqa 7-ci turu və günün son qarşılaşması. Sevinç Team komandası Darkors komandası var. Komandalar üz-üzə gəlir. Komandalara uğurlar arzu edirik. Güclü olan qalib olsun. Bilal komandasının gol silahı da buyur Zala. İnamlı da. Nurali. Bana çatmadı top Cavid. Nurali. Çox qüvvətli zərbələri var. Onlardan birini izlədik. Kapitanə tuş gəlmişdi top. Ermanov, Əlaciyev, Bəhmən. Cavid. Zərbəsi Rüssəm. Hüsam. Çin. Rüssəm. İsmayal. Rüssəm Nurali. Elçin önü istiqamətində. Elçin cina dəyişilir Bilal. Fərmanov. Doktor məni gözləmirdi. Bəhmən. Eli Fərmanov. Nurali. Bilalın zərbəsi baba. Keçid vermədi. Emil, Əli. İlçin, Allah'ta rəqibini İlçin. Getirmen Nurali kapı karşısına. Bilal'ın zərbəsi. Elacı. Cavid. Bəhmən. Çıxışda düzgün oynamışdı. Vüsal çox klas şəkildə çevirdi. Nurali məhsuldar ötürməsində Vüsal fərqləndi.
hesab 1-0 oldu. Davis Team komandası 1, Dark Horse komandası 0. Hemen bir anla büyütür Davis al. Bilal. Evet. Hüsal serve şansı vermediler ona. Nadiyev ve hemen Zerbanov. Zerbanov'dan İsmail yaxşı reaksiya verdi. Kapsın toxulma saxlamağı bacardı. Tekrar birinci. Sala doğru yükseli kazandı top. Baba yerinde de. Nurali. Eçe. Rüşem. Son anda baba. Künsen zərbe. Her iki komanda geçen turlar ərzində yaxşı, baxımlı, inamlı save'lerle ilə toxunuşlar ilə fərqləniblər. Məşhukamıza qapca təqdirə layiq. Kapçı da bugün görək onların oyunu necə alınacaq. Hesab 1-0'da Sevis Team komandası 1-0 hesabı önündədir. Favorit tərəf Sevis Team komandası da liderdə 6 tur sonra turnir cədvəlində. Madakoş komandası da çətin onları yaşadı bəzi zamana qədərlə. Hüsal. Hüsal. Baba inamla da. Top etkisi Bəhmən. Durması geçmedi. Thank you.
İsmail. Yerlə zərbə keçmədi. Meyseyi Çınqapçın soğurtalada İsmail Onzun bir ötürmə Zərbə qapıya Vüsal Dubl edir komandasının özünü İkinci qolu Çox qüvvətli zərbə Hər iki yüksəldi Kesa vuruldu. Sevstim komandası 2. Tarkovs komandası 0. Burada oyuncu dəyişikliyi başlayıb hər iki komandada. Bəmənin əvəzini Allah verir Turalı görə meydanda. Digər tərəfdə isə Elçin əvəzinə Ayxan meydana daxil olub. Maya Emir Elazi Ayxan araya girdi Bilal Baba keçidi vermədi çox inamlı da Gəlişinə zərbə. Bilala şans tanımır baba ötən dəqiqələr ərzində. Zərbəsi baba Zərbə qapıya İsmail Üzərinə gələn bu zərbəni yaxşı dəf etdi Künsən zərbə Ver.
Relevi sal. Bu arada bir de gelip timeout, timeout'a götürme tarafı. Dark Horse komandası olur. Timeout bitir, oyun kaldığı yerden devam edin. Nurali. Nuralinin zərbəsi, yaxın göz düşüncəsi. Hilal dəf etdi. Vayxana keçmədi. Hilal ala verdi, Turan. Dürməni oxumuşdu. Mayal yanlış şötürmə alanca Allah verdi Tural. Fərmanov zərbə İsmayal. Keçid vermədi. Bir yerdə qaldı. Ayxan qaydanı pozulmuşdu. Hacı. Allah verdi. Vüsal. İki sən bitməsində çox az qalıb. Son cəhdlər. Gazlı gazlı. Gazlı gazlı. Gazlı gazlı.
götür mənə Cavid. Son uzaqlaşdı orada. Son epizodlar ilk hissədə. Hakim ilk hissəni bitirdi, bir neçə dəqiqəlik fasilə və sonra oyun qaldığı yerdən davam edəcək. Kincə başlayır oyun qaldığı yerdən davam edir. Nəzər çatdırım ki, hesabı 2-0 da. Sevitsim komandası 2-0 hesabı da öndədir. Darkors komandası qarşısında. Görə ikincidə nə baş verəcək? Fərq. Böyük deyil. Fərmanov. Bəhmən. Qapı qarşısına başla zərbə. Keçmədi daha sonra zərbə. Bəhmən uzaqlaşdırdı. Norəli. Norəli. O def etdi. Köyündə zərbə elində babanın müdaxiləsi var idi. Köyündən zərbə olacaq. Labirdiyev. Zərbə qapıya İsmail. Köyündü. Axşı bağladı. Uzandı. Sını toxulmaz saxlamadı. Saxladı. Verdi Tura. Murali topu rəqibinə söküdü, aldı. Ötürmə Bilalın zərbəsi. Onun var idi. Thank you.
Bəli. Emin. Allah verdi, dura. Emilə doğru, Əli. Emil qapı qarşısını ötürmək, iki etmədi. Əli ötürmə. Allah verdi, dura. Zərb indirə biləcəklərim, Allah verdi, dura. Topun üzərində. Başda. Topu buraxdı ama İsmail. Hər zaman olduğu kimi diqqətli deyin amla da. Allah verdi, dura. Sevinç Team komandası oldu. Taymat bitti. Oyun kaldığı yerden devam edir Elçin. Hüsam. Burada oyuncu değişikliği baş tutup Baba dəf etdi, daha sonra direyə tuş gəldi. Allah hesabləşib artıq. Əli ki, topu qapıdan keçirə bilməyib. Zərbələrini Baba dəf etməyə bacarır. Dəyişiklikdən bəhs edirdim. Nurəlin əvəzinə Əttali. Qasımzadə meydandadır. Fermanovun zərbəsi öz komanda yoldaşına tuş gəldi. Hüsam çəkildi sağına. Sola zərbə indirdi. Bunu da çaşdırdı. Fərq bir qədər də artar. Verdi Tural. Lider
İsmail Ozon bir ötürmə. Və mən qarşılamışdım. Əli Fərmanov. Vədək duran ön istiqamətində zərbə qapıya İsmail. Bilal, axır ki o axtardı, bal o tapda, seçdi sağına, uzaq köncə zərbə indirdi. Bir qədər dartda. Zərbə qapıya. Yalnız zərbə indirdi. Fərqi bir qədər dartırdı. Şey yüksəlib. Favoritlərə 5-0 hesabı ilə öndədir. Sevindi qapı tepinə tuş gəldi. Klas şəkildə çevirmişdi amma Kapitiri Ozan ayırdı komandana. Cavi. Sual. Yenə zərbə. Bu dəfə etmişdi. Ala verdi Turan. Thank you.
Qale. Köçəndi Tali. Köçən zərbə. Savda doğru bir ötürmə için. Nurali. Hacıyev. Rüstem zərbənin qarşını kəsdi. Zavet. O keçid vermədi. Emir. Ünsal. Baba toxunlama dəf edə bilmədi. Bir qədər də artıq. Hakim karşılaşmanı bitirdi.